Vaxtınız xeyir, xoş gördük. Keskiyə getmədən öncə ümumiləşdirici təkrar tapşırıqlarından gəlin, tanış olaq. Cümlələri oxuyun, fərqləndirilmiş sözləri həqiqi və ya məcazi mənada işləndiyini müəyyən edin. Gəlin baxaq. Məktəbin daş hasarı var, daş ürəkdə insaf olmaz. Daş hasar həqiqidir, H hərfi yazırıq. Daş ürək, ürək daşdan ola bilməz, məcazidir. Şalvarın ayağı, həqiqətən də şalvarın ayağı ola bilməz. Deməli, bu nədir? Məcazi mənadadır. Şamilin ayağı, insanın ayağı həqiqətən var. Bulağın gözü ola bilməz, məcazidir. Amma Gülayın gözü qamaşdı, bu həqiqidir. Polad balta nədir? Polad balta həqiqətən balta poladdan ola bilər. Polad iradə, insan iradəsi metaldan hansı bir ola bilməz. Bu məcazidir. Darağın dişi yoxdur, bu məcazidir. Əlinin dişi ağrıyırdı, bu həqiqidir. Əlinin dişi ola bilər. Qapının ağzı, bu məcazidir. Uşağın ağzı həqiqidir. Babəkin qolu həqiqidir. Kürün ən böyük qolu Arazdır. Bax, bu məcazidir. Mətndə işlənmiş əvəzliklər hansı sözlə əvəz edildiyini müəyyən edin. Gəlin baxaq. Bax, mən əvəzliklərin altından xətt çəkirəm. Harada əvəzlik görürəmsə, ondan altdan xətt çəkirəm. Sizə. Aha, indi bu yazdıqlarımızı yazaq. Gəlin indi oxuyaq. Qar yağırdı, uşaqlar həyətə düşdülər. Onlar qardan adam üzərdə. Onlar kimlər? Onlar uşaqlar eləyiblər də. Amma ona burun qoya bilməm. Nəyə burun qoya bilmədilər qardan adama? Qar adam. Çünkü kökü tapmadılar. Onu Ziya yemişti. Nəyi Ziya yemişti? Ziya kökü yemişti. Uşaqlar onu danladılar. Kimi danladılar? Onu danlayıblar. Kimi? Ziyanı. Bağışlayın, mən bilmədim. Kim bilmədi? Mən. Mən deyən kim idi? Ziya. Ziya yeyibdir. Bağışlayın, mən bilmədim. İndi sizə köməklik. Kök gətirəcəyim. Kimə? Sizə. Sizə deyəni cəm şəkildə nəzərdə tutur. Yəni, uşaqları nəzərdə tutur. Bunu deyib o evə qaçdı. Kim qaçdı evə? Ziya. Tapşırıq C. Gəlin üzərində qeyd eləyək. Səhvləri düzəldib üzərində qeyd aparaq. Biz heyvanları çox sevirik. Sən 3-cü sinifdə oxuyuram, yox, oxuyursan. Siz tədbirdə çıxış edəcəksiniz. Mən dərsə cavab verdim. Onlar evdə dincəldilər. O hamıdan yaxşı cavab verdi. Baxın, 3-cü şəxsin təkində şəkilçi olmur. Sadəcə sözün kökü olduğu kimi qalır. Verdi. Bizdən nə istəyir? Hansı cümlələ nöqtəyə yəni həm təsdiq, həm inkarda işlənmiş feillər yazmaq olar? Aydan kitabını heç kimə vermədi, inkar cümlədir. Əli bugün tapşırıqlarını yazdı, yazmadı. Bax, bunu dəqiq deyə bilmək olmaqdır. Hər iki cümləni yazmaq olar. Yazı da olar, yazmadı da olar. Orxan papağı çox köhnəlmişdi, köhnəlməmişdi. Bunu da dəqiq demək olmur. Lalənin sözlərinə heç kim inanmadı. Baxın, 1 ilə 4-də heç kim sözünə görə dəqiq deyə bilir ki, inkardır. Amma 2 ilə 3-ü həm inkarda işlətmək olar, həm təsdiqdə işlətmək olar. Deyir ki, aşağıdakı feilləri şəxsə və zamana görə dəyişərək cümlədə işlədin. Gəlin işlədək.
Apardı indiki zaman ikinci şəxsin təki. Aparır ikinci şəxsin. Aparırsan. Bunu cümlədə işlədərik. Güldülər. Baxmağa gələcək zamanda birinci şəxsin cəmi. Baxacaq. Birinci şəxsin cəmi. Biz baxacağıq. Yine cümlədə işləyərək. Tapşırıq de. Sən kitabını evə aparırsan. Onlar sevincə güldülər. Baxacağıq. Biz bu məsələyə baxacağıq. Keçək iş dəftərimizə. Hə dostlar, bizə deyir Odlar Yurdu bölməsində öyrəndiyi məlumatlar əsasən cədvəli tamamla. Odlar Yurdu mətni səhifə 56-dan başlayır. Öyrəndiyimiz əfsanələr hansı idi? Al Dədə əfsanəsi. Orada obraz qəhrəmanımız kim idi? Al Dədə idi. Daha sonra kimi öyrənmişdik mətnlərdən? Göyçə Göl əfsanəsində Göyçək. Göyçək adlı qız var idi. Daha sonra Çargə əfsanəsində musiqiçi vardı. Qız qalasında Odlar qızı vardı. Qızın adı Odlar qızı idi. Başqa öyrəndiyimiz var idi mi? Baxaq görək. Yox, bunlar qalalarımızda yox idi. Tarixi şəxsiyyətlər idi, yox idi. Tamam. Nə deyir sonra? Tarixi şəxsiyyətlərdən kimləri öyrəndik? Bax, tarixi şəxsiyyətlərdən Nadir Şah, Əmir Teymur. Azərbaycan tarixi abidələrindən Qız qalası. Gələrsən, görərsən. Gələrsən, görərsən. Bir də Pəri qalası. Sonra elə ilk başda Qız qalasından əlavə biz Atəşgahla da tanış olduq. Yanardağ. Azərbaycan musiqisindən Çahargah əfsanəsi. Bayatı Şiraz. Ümumiyyətlə muğamlarımızın növləri çoxdur, amma yəni sırf bu mətndə Çahargahla tanış olduq. Sonra şəxs əvəzləyən hansı sözü əvəz etdiyini müəyyən edəcək. Gəlin baxaq. Aysel təzə mənzilə köçüblər. Onlar, o deyəndə kimi nəzərdə tutur? Ayselgil. Onlar deyəndə o mənzil, burada Ayselgil. Bir saniyə. O 4 otaqlıdır. Mənzil nəzərdə tutur. O mənzil.
Onlar deyəndə Ayselgil nəzərdə tutulur. Əli dedi, Samir, mən səni evimizə dəvət edirəm. Biz birlikdə filmə baxarıq. Mən Əli dedi. Əli deyən Əlidirsə, mən Əlidirəm. Səni Samiri nəzərdə tutur. Biz deyəndə hər ikisi nəzərdə tutur. Əli və Samir. Jalə Rəfeyxanış onu səliqəyə saldı. Onu deyənə nəyi nəzərdə tutur burada? Rəfi. Ana dedi, afərin sənə mənim qızım. Sənə. Jalə nəzərdə tutulur. Mənim deyəndə ana nəzərdə tutulur. Ana özünü nəzərdə tutur. Gəlin baxaq. Şəxsə zamanı təsdiq və inkara görə görək. Biri fərqlidir. Baxıram, göründü. Dü keçmiş, di keçmiş, zamana görədir də B-dir. Burada gizlənir indiki zaman, ona görə olmaz. Səsləndim. Gəlin baxaq. Di keçmiş zamandır. Keçmiş zaman, keçmiş zaman, keçmiş zamanda dördü. Birinci şəxsin təki mən səslədim, mən görüşdüm, mən bilmədim, mən çatdım. Aha, hamısı deməli birinci şəxsin təkində keçmiş zamandadır. Təsdiq və inkara baxaq onda. Təsdiq, təsdiq, inkar. 3 dənəsi təsdiq oldu, bir dənəsi inkar oldu. C. Yollanırsan, danışırsan, sustun, deyirsən. Ir, d və ir. Ir indiki zamandır, bir dənə d keçmiş zamanda. Fərqlənən B oldu. Görmədim, istəmədi, yazmadıq, almadıq. Hamısı inkardadır. Hamısı keçmiş zamandadır. Amma o görmədi, o istəmədi. Biz yazmadıq, I-qa görə, şəxsə görə. Neyinir? Dəyişir.